durdu. Mən bu quyunun içərisində keyzin buraxsam, mən bu quyunun içərisində keyzin buraxsam belə, keyzinin ağzında float var, həmin floatun içərisində heç bir şey girə bilmir. Məcbur olacaq həmin qaz keyzinin arxasına dolmağa. Başa düşdünüz, nə deyirəm? Bəli. Bunu başa Bəli. düşdünüz də. Və nəticədə həmin qazın hündürlüyü artıq 3 metr olmayacaq. Ola bilsin ki 300 metr olsun. Depending on həmin bu düsturla təzədən baxsaq, bu düstura təzədən baxsaq, artıq burada V bərabər olacaq D kvadratların fərqinə. İki dənə silindrin, eksentrik silindrin ara həcmini hesablamalısınız. Boşluqdakı boşluqdakı həcmi. Əvvəlcə bütün boyu geniş idi, cəmi 3 metrə idi. Əgər biz siz oil kick götürmüşdünüzsə və xəbəriniz olmamışdısa, casingi həmin kickin içərisində run eləyəndə, həmin kick artıq ən ulusda daha uzun uzanacaq, daha böyük ərazini, hündürlüyü əhatə eləyəcək. O da nə deməkdir? O da deməkdir ki, daha çox bottom hole pressure aşağı düşəcək, reduction olacaq. Və nəticədə ola bilsin ki, siz underbalance gedərsiniz. Başa düşdünüz? Okey. Buranı uca skip eləyə bilərəm, düzdür. Primary well control-dan bundan artıq danışmaq istəmirəm. Oy, nə pis oldu. İndi istəyirəm biraz şeylərdən, gejlərdən və well killing method-dan danışım. Və sizin başınızı qarışdırım. Olar? Mənim siz rekord edirsiniz videonu, yoxsa necə? Təəssüf ki, rekord edəmirəm. İndi ağlama gəlir. Bu hissədən rekord edə bilərsiniz. Bu gejlər falan vacib hissədir məncə, hamı istəyər. Siz özünüz rekord edə bilirsiniz, yoxsa ancaq məndə o funksiya var. Mən rekorda basıram, permission istəyir, icazəniz istəyir. Eləyirəm, narahat olmayın. Okey. Siz eləyə bilirsiniz. Mən deyirəm, 40 dəqiqə deyirəm. Rekord onu siz kompüter eləyə bilərəm. Amma mən 2 dəqiqə break istəyəcəm, bir dənə özümə çay götürüm, gəlirəm. Onda da var, da millərin hamısında var, screen record. Necə? Mil telefonların hamısında var, Redmi'lərdə hamısında var, screen record. Okey. Mən 2 dəqiqəlik break-ə gedəcəm, çay götürüb gəlirəm. Ona qədər, ondan sonra başlayaraq mən özüm də rekord eləyərəm. Sonra da şey eləyərəm sizə platformada. Məlim, olar saat 17-15-də görüşək hamımız, mən sonra eyni vaxtda başlayaq. Okey, 17-15-ə gələk. Okey, çox sağ ol. Məndə çat açıqdır, siz 17-15-də gedərsiniz olanınız. Okey, mən bağlamıram. Okey. Aha, yaxşı, çox sağ ol. Okey, yox. Türkçe şey diye sen orada alt Windows işareti bir de R'ını bassan özü senin özün için kompüterin ekranı rekord edilecek. Eğer kompüteri de sensen. Ben bayağı da ne edeyim aslında. Alt Windows işareti. Telefonu yani prosuma eylemişim ama hissedilmişim de. Kimsə eləyirsə bundan sonrasında fərqi yox deyəm. Qrupda share olunar. Məncə bir nəfərədir, bəs donsda. Problem deyil. Ümumiyyətlə, ekranda chat yazsın, yanında yazılır da rekord. Yəni, ona basmaqla məncə bəs edir. Permission istəyir, onda. Hə, üzr sağ. Necəsiz? Əsəd. Darıxmışam, əsəsin üçün. Mən darıxmamışam. Gözüm yaşar, deyə bəyər, Allah. Səsim gəlir. Aha. Əsəd, onsuz da uzun idin. Allah deyə bu karnaya görə, gündə yiyib yatırsan, yenə uzanmışsan. Öz aramızda hal-hazırda uzanmışam. 100 gördüm, Allah. 100.